Növbəti mükafatımız isə bəstəkar Yaqut Almaz'a təqdim olunur. Yaqut xanımın hər zaman bəstələri özünə məxsusluğu ilə seçilir və Yaqut xanımı da burada görmək bizim üçün çox gözəl hisslərdir. Təşəkkürümüzü bildiririk Yaqut xanım. Buyurun. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Mikrofona yaxın. Sözünüz var mı? Buyurun. Ürək sözünüzü, mesajınızı eşidək. Dəyərli qonaqların hər birini salamlayıram və mükafatla layiq görülən insanların hər birini təbrik edirəm. Burada Simurq adından yəni söhbət açıldı, əfsanəvi quşdan. Mən bir şeyi xatırladım, uşaqlığım yadıma düşdü. Və demək istəyirəm ki, uşaqlıqda biz nağılları oxuyanda, nağılın axırında, nağıl qəhrəmanlarının, demək Simurqun lələyinin yandırılması və o divin əlindən, çətinlikdən qutarmasını gözləmək anın səbirsizliyi ilə biz gözləyirdik. Və mən düşünürəm ki, bugünkü Simurq adının təsis olunması və belə bir mükafatın təsis olunması o deməkdir ki, yəni gözdən, könüldən uzaq, kənarda qalıb, öz peşəsi ilə, insanlara, vətənə, sevgi ilə xidmət edən insanları elə bil bir araya yığmaq misiyasını daşıyır. Ona görə sizə, təşkilat rəhbərliyinə və bu adı təsis edən insanlara təşəkkür müəllim. Biz minnətdarlığımızı bildiririk. Simurq quşu eyni zamanda Feniks, yəni cənnət quşu hesab olunur. Biz də cənnətin sanki hərəsinin bir budağı var. Bir daha dünən şəhid olan dövlət sərhəd xidməti qartalların, onların ailələrinə başsağlığı verirəm və Allahdan rəhmət diləyirəm onların yeri cənnət. Amin. Şəhidlər ölməz, vətən bölünməz. Bunu hər birimiz bilirik, bunu hər birimiz hiss edirik və bunu hər birimiz dərk edirik.